Cebrail rayonu büyük mezanlı kendinden mecburi köskün olan hazırda Qaradağ rayonu Müşfiqabad kəsəbəsində yaşayan Quliyeva Cəmilə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin rəhbərliyindən Kanal 13-ə şikayət edib. Şikayətçinin sözlərinə görə o 2014-cü ildən Qaçqınkomun Qaradağ rayonu mənzil istismar sahəsində pedaqoq kimi fəaliyyətə başlayıb. Rövşən Rzayev Qaçqınkoma sədr təyin ediləndən sonra onun qara günləri başlayıb və onu işdən çıxarıblar. Daha ətraflı video süjetdə. Mən Cəbrayıl rayonu Böyük Mərzanlı kəndindən məcburi köçkün düşmüşəm 93-cü ildə. Mən 2014-cü ilin mart ayının 7-sində Dövlət Qaçqınkomunda işə düzəlmişəm. Birincisi onu qeyd edeyim ki, əvvəldən Əli Həsənovun mən qəbuluna neçə dəfə getdim. Axır ki, şükür Allaha ki, işlə təmin olundu. Özüm də ali təhsilliydim. Mən 07-03-2014-cü ildə Dövlət Qaçqınkomunun Mənzil İstismar Departamenti Qaradağ rayonu Mənzil İstismar sahəsində pedaqoq vəzifəsində təyin olunmuşam. Sonra mən bir neçə il işlədim, heç bir problemim olmadı. Elə ki, dövlət başçımızın dəyişikliyi ilə əlaqədar bu vəzifəyə Rövşən Rzayev gəldi. Rövşən Rzayev gələn kimi nəsə mənim qara günlərim başladı. Gələn gündən JEK-in rəisi qoymuşdu, başqa adam Rasim Tağzadə gəldi. Mənim işlədiyim Müşfiqabad qəsəbəsində mənzil kommunal istismar sahəsində işləyirdim. Gəldi ora gələn kimi dedi pasportlarınızı gətirin. Gətirdim pasportu gətirdim göstərən kimi qayıtdı mənə ki sən hardansan dedim Cəbrayıl Böyük Mərzanlı kəndində. Qayıtdı ki Əli Həsənov sizin nəyinizdir? Dedim ellimdir, kətçimdir. O gündən sonra, bu günə mənim qara günlərim başlayıbdır. Mən işdə bir dənə iş buraxmamışam, başqa bir hərəkətim olmayıbdır. Məni qanunsuz yerə işdən çıxartdılar. Sonra mən məhkəməyə verdim. Məhkəmədə mən uddum. Udandan sonra qayıtdım yenə işimə. Əvvəl məni işdən çıxartdıqlarına görə mən şikayət elətdim ki, nətər o boyda JEK-i Asif Əliyev, mühəndis, yeyir, dağıdır, arvadına, oğluna, qohum əqrabasına yığıb orada tün oranı özününkü eləyibdir. Mən Rasim Tağzadədən gedib tələb eləmişəm ki, o kartları gətirsin, versin. Rasim Tağzadə o kartları yığıb o adamdan. Öz arvadının da hətta adı var. Onun üstündə mənimlə düşmənçilik yaparır. Amma o birinci mənə düşmənçilik elə, məni işimdən elədi. Sonra da mənimlə düşmənçilik yapardı. Axırın səbəbi mən məhkəmənin qərarı ilə işə qayıtdım. İşə qayıdandan sonra məni Asif Əliyev elə oldu ki, JEK-də dəyişiklik oldu. Mənzil kommunal istismar sahəsində dəyişiklik oldu. Elşən müəllimidir. Elşən müəllim çıxdı, onun yerinə Asif Əliyevi müvəqqəti 2 ay, 3 ay ora təyin etdilər. Həmin vaxtda o da məndən qəsdi qərəzli JEK-ə getdim. Mən tabelə qoymadı məni qol çəkməyə. Məni işimə qoymadı. Məni işimdən elədi. Qoymadı. Sonra mən getdim departamentin sədri Səbuhi Əhmədovun qəbuluna. Dedim Səbuhi müəllim, Asif Əliyev mənim başıma belə olur. Səbuhi Əhmədov mənə qayıtdı dedi ki, yaxşı eləyirsən. Çünki sən niyə bizə dövlətə ziyan vurmursan? Mən dövlətə nə ziyanı vurmuşam? Mən dövlətə ziyan vurmamışam. Mən işləmədiyim əmək haqqlarımı mənə haqsızlıq etdiklərinə görə məhkəmənin qərarından mənə qaytarıblar. Mən burada dövlətə heç bir ziyan vurmamışam. Səbuhi Əhmədovun vurduğu ziyanı mən vurmamışam dövlətə. Mənim işimə qaytarsınlar. Mən özüm 5 dəfə Rövşən Rzayevin qəbulunda olmuşam. Getmişəm Rövşən Rzayevə demişəm məni aldadıbdı, Nizami müəllimin üstünü ötürmüşəm, Sabir Əhmədovun üstünü ötürmüşəm, sənin işi, departament ötürmüşəm, ancaq heç bir nəticəsi yoxdur. Məni hər dəfə aldadır. Mən bax, onkoloji özüm xəstəyəm, bütün reseptlərim, mən ala bilmirəm bunları. Mən xəstə insanam, məndən nə istəyir Rövşən Rzayev? Asif Əliyev kimilərinə volyanı verib eləmədikləri hoqqa qalmır. Kirayələr doludur, sübutum da var. Neçə dəfə də yazıb Qaçqınkoma vermişəm. Niyə nəticəsi yoxdur? Niyə düşüblər təkcə mənim üstümə mənim işimdən eləyirlər? O qədər saxtakarlıqlar var orada. Hamısı sübutum var. Bax bu idman zalıdır. Müşfiq qəsəbəsində. Nə gündədir? Buna əmək haqqı alan adam kimdir çıxsın ortaya? Bu tikili nə tikilisidir? Dövlət Qaçqınkomun ərazisindədir. Bunlar nə tikilidir? Dövlət Qaçqınkomun ərazisidir. Bax, kirayə, sübutum var. Kirayə. Maşınla boşaldılır. Məndən nə istəyirlər? Məni işimə qaytarsınlar.
Mən heç kəsə orada ziyanlığım demiyorum, amma onlar mənə ilk gündən ziyanlıq. Mən JEK-in müdüründən belə demişəm, niyə qoyursan kirayə, məni niyə işimə qaytarmış? JEK-in müdür deyilsin, mənlik deyil deyil, mən eləməmişəm ha. Asitgilin olan dövrü asib edibdir səni, mənlik deyil. Mən nə eləməliyim? Mən xəstə adamam, mən onkoloji xəstəyəm mən. Mən müalicəmə pulum yox deyə, mən ala bilmirəm bunun hamısını. Mən nə eləməliyim? Mən də Azərbaycan vətəndaşıyam. Mən də çörək yeməliyəm. Niyə görə Rövşən Rzayev bunlar haqqında tədbir görmür? 5 dəfə qəbulunda olmuşam, niyə tədbiri yoxdur hələ? Heç bir nəticəsi yoxdur. Prezidentə məktub ünvanlamışam. Mehriban xanıma ünvanlamışam. Korrupsiya idarəsinə ünvanlamışam. Ombudsmana uğurlamışam. Milli məclisə göndərmişəm. Göndərmədiyim orqan qalmayıbdı. Heç bir nəticə yoxdur. Hamısı qaşın koma gəlir, üstü basırlar. Niyə? Məni qanunsuz işimdən eləyiblər. Məni qaytarsınlar işimə. Mən imkansız bir adamam. Mənim pulum yox, param yox. Heç bir yerdə də işləmirəm. 60 manat mən çörək pulu ilə dolanıram. Borcun xərcin içində üzürəm. Niyə üzməliyəm? Hamiyə nətər məndə elə? Mənim qanunsuz işim yoxdur. Qanunsuz işim olsa özüm geri çəkilərim. Qanunla getmişəm işimə Asif Əliyev mənimlə qisas aldı ki, sən mənim niyə arvadımı satmışsan, sən mənimlə artıq qatları tələb eləmişsən. Mən bunu ziyan etməmişəm ki. Mən nabrut dövlətə ziyan vuranın üstünü açmışam. Amma mən bugünkü gündə çöldəyəm. Asif kimisi hələ də cəkdə yeyir. Niyə? Kimlər kirayə verir? Onu kirayə verir Asif Əliyev, mühəndis. Üzeyir Quliyev. Akif, JEK-in müdürü, Akif müəllim. Çünki o Akif müəllimlə mən özüm JEK-ə kim kirayə yığıldığını mən özüm çağırıb zəng eləyib demişəm. Niyə mən dedim işimə qaytarmışsın? Qaytarmışsın, mən get nə qədərə verirsən, haram deyirsən, deyir. Mən zəng elədim ki, Akif müəllim, bəs kirayələr var bu boyda. Belə olmur axı, məni bu boyda işimdən eləyəmsiniz, kirayələr veribsiniz nə boyda. Dünənləri, elə bir 3 gün bundan qabaq mənim evimə Akif müəllim göndərib, Asif göndərib, Üzeyir göndərib, bilmirəm. Bir şəxs mənim gəldi, qapımı, zvanoğumu bastı. Mən durdum, qapını açdım, gördüm, bir kişi xeyli ağdı. Dedim ki, kimsiz? Qayıtdı ki, məni qaçqın komdan göndəriblər. Bəs səndə siyahı var. Kirayə siyahıları. Mən kirayə verməmişəm ki, kirayə siyahısında biləm. Kirayə verənlər durub qıraqda. JEK-in müdürü var, Akif müəllim. Mühəndisi var Asif, Üzeyir. Gedin onlardan soruşun. Məndən niyə soruşursunuz kirayənin siyahısını mən verim? Mən kirayə siyahısını bilmirəm. Verməkdə niyyətim yoxdur. Mən burdan səslənirəm Rövşən Rzayev. Xahiş edirəm, işə ciddi baxın. Qaşqın.com-un itisi olmaya-olmaya Xanlar adlı şəxs gəlib mənim qapımı hansı əsasla döyür? Xahiş edirəm, özünüz araşdırın. Xanlar özü də deyir, mən Şamaxılıyam. Kimdir? Bunu kim öyrədib mənim qapıma göndəribdi? Asif göndərib, Akif JEK müdürü göndərib, mühəndis göndərib, Üzeyir göndərib, hər kim göndərib. Mənim deməli həyatımı bunlar təhlükəyə salmaqdır belə şeylərlə. Bəsdirin, mən burdan prezidentimə səslənirəm, Mehriban xanıma səslənirəm. Bu haqq ədalət yerini tapmalıdır. Xahiş edirəm sizdən. Hüququm tapdalanıbdır mənim. Hüququmun yerinə qayıtmasını sizdən xahiş edirəm. Hörmətli prezidentimiz, hörmətli Mehriban xanım, mən sizdən xahiş edirəm. Əgər mənim bu işimə düzgün baxılmasa, mən Azərbaycanı tərk eləmək istəyirəm. Elə günüm olubdu ki, bəzən mən özümə də qəsd eləmək istəmişəm. Bu haqsızlığa mən dözə bilmirəm. Xahiş edirəm. Mənə köməkləyin. Əgər köməkliyə etməzsə, mən özü xarici dövlətlərdən sığınacaq istəyəcəm. Başqa çarəm yoxdur mənim.